Herkese salam, Triginta Septim kanalına baxırsınız. Ragnarok seriyasına devam edirik. Bəli, oyun seriyasının sponsoru Kral Games PlayStation'a disk almağa ehtiyac yoxdur. Girirsiniz, yazırsınız, oyununuzu alırsınız, yüklətdirirsiniz, yazdırırsınız, nə edirsiniz, eləyirsiniz. Sizə oyun verilir, axırda keyf edirsiniz, oturursunuz, öz PlayStation'ınızda oyununuzu oynuyorsunuz. Kralgames.az, keyfiyyətli və sərfəli. Biz isə devam edelim. Hatırladım ki, bundan əvvəlki bölümdə Hell köpəyini çevirdik, Fenrir oldu, Fenriri həyata qaytardıq. Bu oldu Fenririn ikinci oğlu, birinci oğlu ilan idi, ilanı da söhbəti bilirsiniz deyicə. Keçən bölümlərdə izah eləmişdim. Və heç nə, gəldi Hell'də belə möhtəşəm ata-oğul səhnələri yaşadıq. Kratos'un təbəssümünü gördük, çox nadir hallardan biridir, hətta bilmirəm ilk dəfədir mi, yoxsa ikinci dəfədir mi? Kratos'un üzü gülür. Və elə belə gülmür, o fəxr hissi ilə gülür, başa düşürsünüz. Yəni fəxr edir oğlundan. Bir-birinə söz verirlər ki, güvənəcəklər. Və belə görünür ki, araları mülayimləşdi. Yəni yaxşıya doğru gedir. Sindirin evinə dönmədən öncə həll etmək istədiyim bir şey varmı? Yox. Öncə Mimiri alacaq. Bizə Asqard'da öyrəndiklərini anlatsın. Sonra da baxarıq. Onu cidden kardeşin kimi görürsün. Belki ve Freya. Galiba ben yokken Sindri'ye taşınmış. Nifretini Odin'e yönlendirdiğince çıkarlarımızın uyuştuğunu fark ettik. Gördük hedeflerimiz eynidir. Onu ikna etmeye çalışmıştım ama ne zaman oldu? O gece nerede olduğumu anlatmadan önce. Anladım. Ama ben öldürmedi. Bir şey demedim ki. Aslında öldürmüşüm. O şey söhbətini oxşadı. Nemeslərin zarafatı, babanın lətfəsi söhbəti. Aha. Всё, qayıtdıq. Bəlkə o lətfəni sizə danışım. Deməli, bir dəfə babası oğlun nəvəsinə hekayə danışır. Deyir ki, bəs mən də əsgərlikdə olmuşam, ikinci dünya müharibəsində falan fəsbə. Ay baba, danış görüm nə hekayədir. Deyir ki, getdi bir dənə Alman kəndi idi. Gördük ki, çayın qırağında qızlar çimir. Nəysə, dedik ki, gedək görüm kimlərdə, gedək baxaq qızlara. Nəysə, girdilər, gəldilər baxmağa. Bunları şey, əskərlər əhatə elədi, Alman əskərləri. Əskərlər əhatə eləyən kimi dedilər ki, fiso da, yəni, ki seçiminiz var. Deyir, hə baba, bəs nə oldu, nə seçim verirlər? Deyir, ay nəvə, heç nə seçim verirlər ki, ya hamınızı zorluyuruq, ya da ki, öldürürük. Uşaq belə baxdı, baxdı, bəs nə oldu baba? Deyir, heç nə, hamımız öldük. Bilirəm, klasik, çox belə çürümüş anekdot idi, amma danışmalıydım. Aha. Döndünüz. Necə oldu, necə getdi? Hayvan artıq bizi rahatsız etməyəcək. İçim rahatladı, demək qarımı haqladınız, hə? Evet, sayılır. Atreus, Odin'in başımıza açdığı onca bəladan sonra Asgard'a gitməni asla anlamayacağım. Umarım dişe dokunur bir şey dönmüşsündü. Umarım, gəlin, Odin'in planını göstərim sizə. Hər şeydən Ragnarok'dan çox önəmli şeydiyi bir şey... Hər şeydən, hətta Ragnarok'dan da çox irəli tutduğu, önəmsədiyi bir şey var. İşte bu maske. Tanıdık geldi mi? O şey mi? Zaman kaybı der. Onu bildim bileli ya yavasına yapar. Der devlerin işi de o nesə. Niye yüzü çönür? Peki tamam. Kisi vaxı sindir bundan. Yox. Sindir kisi bundan. Yanılıyorsun Mimir. Bu maske uydurma değil. Mimir deyir ki, uydurmadı. Devlər yapmadı və sadəcə çox azı onu rüyasında gördü. Kökünü bilmirlər, amma bəziləri yaratılışın sırlarına baxmaya sağladığına inanırlar. Kahin mi yəni? Çox, çox daha fazlası. Sonsuz bilgi kaynağına sahib olduğunu xəyal elə. Odin bu yüzdən bana işgəncə etdi. Buna göre işkəncə verdi Odin. Maskaya göre. Sen ne düşünürsen? Tanıdın mı?
Yox, mənimlə paylaşmadığı bir söhbətdir. Fetişidir, mənimlə paylaşmadığı fetişdir. Amma şunu bil, Odin doğruyu söylədiyinə bilə maqsadı yanlışdır, deyir məqsədi. Deyir, mask haqqında həqiqət deyilsə belə, məqsədi başqadır. Hər halükdə diqqətinizi buna vermək xəta. Verməmək. Orada noktamız Heimdall deyilmi? Qaderimizi farklı bir yoldan çizəcəyik. Məncə dalaşacaq keçəcəz Heimdall'ın. O zaman Vanaheimə dönürüm. Odin'e saldırmayacaqsa, kardeşimin dirilməsinə dəstək olmalıyım. O geçsin. Müsait olunca biz də gələrik. Məncə Vanaheimə getmək daha məntiqlidir indi. Yəqin əlavə yan bölümlər açıldı. Yan görevlər. Həm də Atreyla gedəcəyik də. Orada qazanlar vardı yadınızda. Demişdi Atrey lazımdır. Ata, maske ilə ilgili notlarımı incələyib bir plan düşünəcəm. Amma haradasan hə? Amma yebi yerə getmək istəsən səndənim. Və qulaq asın. Hamımız. Öylə çəkib getdiyim üçün çox üzr istəyirəm. Heç birinizi qəsdən incitmək istəmirdim, bilirsiniz. Kazara ayıya dönüşə bildiyin zaman öylə şeylər olur. Amma deyir, ayıya dönəndə olur da pis şeylər. O zaman məni bağışladınız mı? Əlbəttə, Atreus, sür bağışladı. Bilərək yapmadığını bilir, evlət. Sindri? Enində sonunda mən də bağışlayacağım. Axırda sonunda deyir. Yaxşı, o da olur. Sindri əsəbiddən. Ayı şapalaq qoydu. Davay, hazır buzları əritmişkən, həl yürünlər saldırığında çox bir şey yapmadığın için umarım beni affedersin. Şiddətdən kaçınsam da, evinin özəlliklə də hortak gravitasiya altında olduğunu geri durmamalıydım. Yine de kılıç yerine kalkana uzandım. Mənə paylamakta haklıydı. Neyse dostum, köhnə dostum. Bir daha səfərə hazır olacağım. O, iyi dedin Tür. Hazır olacağına inanırım. Bunu Mimir pazladı ki, sən amıq biz döyüşürük, sən orada qalxanla mırtlaşırsan. Yəni dalaşmağa gəlmədin də. Bu da deyir ki, hə də düz deyirsiniz. Mən şiddətə son demişəm, amma evə hücum eləyəndə, yəni qorumalıydım evi də. Yenə də deyir qalxan əl uzatdım deyir. Gələn dəfə hazır olacağım. Zihnimi boşaltmam lazımdır deyir. Deməli, maska yaradılışın sirrlərini çözməyə kömək eləyir. Odin yarı şeyi həqiqəti deyirsə, yarı da yalan danışır. Yəni məqsədi bəlkə də o yarığın içinə baxmaqdır, amma yarığın içinə baxıb nə poxuyacaq? Belə bir söhbət var da, yəni. Bildin yaradılışı son tutaq ki, hə. Və həmin maska divlərdə bir çox divin yuxusuna giribmiş. Biri də elə deyəsən Tür. Elə ona görə də Tür'un başına oyun açırmış o ki, işgəncə zad verirmiş ki, maska ardadır. Bizə də nə deyir? Bizə hədəf nə deyir? Bir dənə baxaq. Hazır olunca Vanaheimə səyahət et. Gəl bilsiz nə eləyək. Sindrin yanına gedə Brokun da doğrusu ikisində. Leviathan baltası için geliştirme var. Ver bir baltanı güzləndirim. Donmuş alovum var. Qəşəy. Ver görüm şeylə. Qaldır görüm 15-ci səviyyələ. Şo, balta dəyişdi. Təbii ki, balta dəyişən vaxtı mənə göstərmədi Kratos amıxı. Helheim qüdrəti. Aha, efsunlar. Niflheim, Niflheim, Niflheim. Niflheim hansıydı? Cinnətkar diriliş taşı. Satmağa heç nəyim yoxdur. Zırh. Murat, deyir, başqa diyararda həlletmək istədiyim şey var. Dərkanlı yardım etmək istəyəcək deyəkin ki. Deyən, bunlar mənə konkret şur altı söz soxur ki, başqa dünyada nəsə temalar var. Ged onları ilə birinci. Mən də elə planlaşdırıram onsuz da. Təcrübə mövcuddur. Təcrübə mövcudsa zor söhbətdir. Yetənəklər. 12 min xalım var və buzun sonuncu deyəsən. A, yox, bir dənə şey də var. Bu nədir? Erki deyir, məsələn, buzun qurunun ekstra çarpmaları ekilə. Qoş bunu. Yaxşı söhbətdir. Bu nədir? Baltaya geri çağırarkən düyməsini basıb tutaraq buzun uyanışını hızlıca etkinləşdir. Heç vaxt istifadə eləmədiyimiz şeylərdir, amma bəzən təsadüfən aktiv eləyirik nəyisə. Aha, Atreus. Atreus'un nəyi var? Ha, bu. Mən bunu istəyirdim əsas. Daha çox şey versin deyə. Ox.
Bu da yaxşı söhbətdir. Kara büyü. Bir dənə gücü qaldı. Onda elə sefisi doldu. Draupnir'de açmadığımız çox şey var. Təcrübə artıq mövcud deyil. Gözləm. Mənə bir siz nə maraqlıdır? Draupnir mızrağında nə deyir? Qüvvət bütün saldırı və yetənəklərin verdiyi hasarı artırır. Şans ek ödüllər kazanan və şans qabiliyyətlərini daha sıx etkinləşdirir. Qabiliyyətlərin yenilənməsini için gərəkən sürəyi azaltır. Və səndələmə dirənci. Runik saldırıların və elementsel durum hasarının gücünü artırır. Alınan hasarı azaltır. Deməli, bizə savunma ilə qüvvət söhbəti lazımdır daha çox. Hə? Belə başa düşdüm. Getdik. Hey, gözlə. Mən də gedirəm. Biz də gedirik daha doğrusu. Hə? Gəlin, gəlin. Onsa siz getmək istəmirdim də. Bilirdim elə olacaq. Baltanın vidi xoşuma gəlir. Get-gedə upgrade olduqca dəyişirik. Deməli, söhbət bizsiz nədir? Diyoruz da, xəritə bu deyil. Helheim, Jotunheim, Svartheim. 82% tamamlanıb. Burada nəsə olmalıdır. No, bu iki dənə xiyarı bildik, cinnətkarları bildik. Bunları öldürməyə hələ ki istəmirəm, hələ risk eləmirəm. Daha güclü bir zirək tapmaq istəyirəm sonra. Burada Helheim yaratıqları deyəsiydim də, yırtığı zadı varmı harnısı Helheim deşiyi? Bu heç, bu sıfır, tamamlama Niflheim. Deyən, gəl siz nə gedək? Gedək birinci burada sandığın birini də açaq. Alfheimdə də 81%-dır. Cinnətkarın buradakını birini öldürdük. Buradakını öldürdük. Burada iki dənə amıqdır. Vanaheimdə cinnətkar var. İki dənə troll var orada. Neysə, gedək. Gəlin, biz siz necə eləyək? Birinci gedək bura. Odinin gözləri söhbətinə görə. Gedək görək Odinin gözləri bizə nə verir? Yəni, sandıqdan nə çıxır? Azından məncə Draupnir'e zada ya o birisə silahlara nəsə yaxşı bir şey verər. Mimir, maske haqqında başqa nə bilirsən? Odin'in hayatındakı ən böyük fetişlərindən biridir. Onu bulmaq uğrunda Eigrin'in yanan okyanusuna, suskun hanımın qəlbinə girdi. Tüm mürəbbatını kaybetdi, amma ona sorsan dökülən onca kana dəyərdi. Mürəttəbat nədir la? Səviyyə? Şuur? Mürəbbə təbatı nə ondan? Yazar istər əylərdə uşaqlar. Burada heç troll avına mı çıxdın deyir? Şanslısan, cəsədlərindən bir şeylər çıxara bilərim deyir sənə. Biz tək haqlıyız, acı ilə birləşən, bir daha görməcəyi, bir dünyayı özləyən. Hansı sandıqda açıq olan bu? Aç. Oha, tamburun nəfəsi. Bizdə bu dəqiqə budur, hə? Aha, bu yerə vurur. Bu nədir? Uf, buna bax, 5-3 verir. Məndəki 4-3-2. Əslində bunu sonuncu səviyyəyə qaldırmaq daha məntiqlidir. Nəinki bu tamurun nəfəsi. Amma buna bax da, yəni sən bunun əhatə dairəsinə bax. Bu yaxşı söhbət deyirəm, belə deyim də. Amma bosslarla döyüşdə yox. Bosslarla döyüşdə sərf eləməzəyə. Mən elə tutduğum yerdə boss gələr şapalaq qoyar, elə yerindəcə keçinərəm. 38, 9 dənə orada quzğun öldürməliyəm. Hələ çox quzğun öldürməliyəm. Quzğuncu mu? Odin'in yardımcılarından gizemli biri. Odin en kirli işlerini ona yaptırır. Şahsen hiç tanışmadım. Quzğuncu kimdir la? Quzğuncu. Diyan, deyemin biz siz narax? Midgard'a gidek. Gidek görü Midgard'da ne var? Mənə bir dana maraqlıdır. Bak burada. Bizim evimizdir la. Vahşi orman. Mənə maraqlıdır. Fenir hardadır. Vahşi. Gidip ben Fenrir'e bakaq. Mimir, Odin'in maskesinden ilk nasıl haber oldu? O bir gece qayıbdan ses duymuş. Maskeyi bulup kendi kaderine hükmetmesini söylemiş.
convinced himself a wooden mask would solve all his problems, and pranced about the realms until he found a sufficiently mysterious bauble to fit the bill. Mask probably doesn't do anything at all. Yeah. Aha. Probably. Ben de. Söhbət siz nə deyir? Deyir, Odin maskadan necə xəbər tutdu? Deyir, işte, bir gün gecə səs dedi ki, ona maskana tap öz kaderinə sahib çıx. O da dəli kimi başladı onu axtarmağa. Dayan. Bu Fenrir'in yuvasıdır. Fenrir özü hanı? Burada iki dənə canavar olmalı idi, amma yoxdur. Buradadırlar çünki. Fenrir özü hardadır bəs? Fenrir özü hardadır bəs? Yox, onda belə çıxır ki Fenrir... Yani Fenrir'i bizə göstərmirlər də, hələ yəqin bir səbəbi var. Yəqin hardasa başqa yerdə gizlənib. Onu yəqin çağırmağın bir yolu olmalıdır da, elə deyil. Aha. Mənə maraqlıdır, harada nə? Deməli, hədəflər, iyiliklər. Helin dibinə qədər. Bu niyə məndə yuxarı aparır? Niyə aşağı getmir? Gedir. Hə, imini burada belədi, niyə? Buna burada işləyir. Ah, şey düzəldi. Helin dibinə hel yırtıqlarını kapat. İkisini bağlamışıq. Hel özü donmuş kıvılcım. Donmuş kıvılcım söhbəti yaxşı söhbətləsində. Getdik. Getdik. Deməli uşaqlar, xəritədə mən bildiyim qədər. Bax, bu zonada bahardasa bir dənə olmalıdır. Bəli, bir dənə kiçik bir spoiler deməyim, no kiçik bir qayda baxdım ki, hel yırtıqları xəritədə yoxdur. Sırf əziyyət çəkib onları bir də tək-tək axtarmamaq üçün. Bir dənə yüngülvari baxdım ki, hel yırtıqları hardadır və Midqardda bir dənəsi var. Midqardda bir dənəsi var. Gedək, deyən, Midqard, ses Midqardı. Midqardda bir dənəsi var. Bax, buralardan tez geçsək, bir dənə ora gedək. Tez bazar oradan gedib, oradan hel yırtığını bağlayaq. Gedək Vanaheimə. Çünki başqa dünyada, yəni babamın yeni mızrağı bu yüzükdən öldü. Draupnir'dən, hə, Huldra kardeşlər Odinə hədiyyə olaraq yapmışdı. Necə işləyir? Draupnir ada bir kəndi kopyalarını çıxarır. Hər halə Huldraları istənildiyi qadar çoğalta bilən bir altın yüzüklə Odin kalbində kalıcı yer edinəcəklərini düşündürər. Amma olmadı. Həm də heç. Huldra kimdir ki, Huldra qardaşları? Huldra qardaşları şeyi nəzərdə tutur. Brocken Sindrini. Bunlar da Huldra. Deyəni, bizdə hələ Vanaheimdə xeyli işimiz var ya bizim. Bu məsəl üçün, gözlə. Məndə yoxsa zaten ehtiyacın da yoxdur, deyə deməli. Bunu eləməmişik, hə? Çünki lazım da deyə bizə. Bunu eləmək istəyirdik, yadınızdadır. Gəl bir dənə bunu birinci ürütək. Çox zor görünür. Uyku taşlarından kapat. Fikir verin. Güzləndirə bilərik bunu. Savunmaya itə tök qədər verir, amma qüvvət azaldır. Fikir ver, 88 savunma verəcək. Bunu versəm vapşi. No şansla şey, qüvvət azaldır. Düşünməyin, deyir. Konuşacaq başqa nəsə var idi. Deyəni, canavar aranı. Həfsə, qəşək. O xoşuma gəlir ki, canavarı həmişə istiqaməti seçir, göstərir, verir. Getduq. Getduq. Deməli, buradan belə. Kəşf edilməmiş. Gördünüz? O sual işarəsi boşuna deyil orada. 100% orada hel yırtığıdır. Yəni, mən bilirəm ki, bu zonalardadır hardasa. Bu zonalarda. Ola bilər ki, elə budur. Mimir. Xoşlandığım biri ilə tanışdım, deyəlim. Aynı duyğuları paylaşdığımızı necə biləcəyik? Buradan ara getməliyik belə. Öylə biri varmı? Yox, mərak etdim sadəcə. Hə, mərak etdim amma. Budadım amma. Aslında boş ver. Nəyə boş ver, hə? Şey. Boş ver.
Deyəm bura nətər çıxırdıq yadımdan çıxıb. Hə, vəsə. Buradan belə, buradan qarşı tərəfə. Buradan da bu tərəfə. Buradan da belə. Hel yırtığı hanı? Səsini eşidirəm. Hə, vəsə dedim də bura hel yırtığı. Qam şurada bir yırtıq daha açmış qaliba. Davay aç bunu. Gəl aç. E bağla da yoxsa gəl. Oha, bu kim dala? Sən kimsən ha? Sən kimsən ha? Sən hardan çıxdın? Bu. Bu. İkincisi də çıxdı. Bu. Siz nəsiz ha? Siz nəsiz ha? Buna bax ha. Mağara adam, ala ala göydəkinə bax. A, mən niyə canı doldurdum? Xiyaram mən. Mən bu nədir bax? Yiğitlik, hiddət, qəzəb. Lazımdır mənə orada qəzəb, yiğitlik. Ona bax, daş elə işdi. Belə elə atsa canını da doldururdu döşədikcə. Hələ buna, hələ buna, hələ bu oğraşa bax. Öl elə. Dağıtdı mı sən mədəni? Ayda bu. Al. Di get. Vəsə bağlandı. Yara qapatılan hel şeyinlə, ondan deşiklə bağladıq birində. Diyarların tozu. Hel özü. Oradakı öldü, öldü. Donmuş kıvılcım. Donmuş kıvılcım nə eləyirdi bizə? Buz baltanı gücləndirirdi yoxsa şeyi? Qılıncları xatırlamıram. Nəysə burdakını bağladıq, vəsə. Qalanların da belə çıxır ki, şeydədir, o birisi dünyalarda, hə? Bir dənə Svartalfheimdə olduğunu bilirəm, bir dənəsinin yerini, amma yerini bilmirəm. Bilirəm ki, bir dənəsi də orada var. Day, bilmirəm, bir dənə mi, ya iki dənə mi, ya neçə dənə? Gerə xəritəyə baxam, torun çəkizi ilə konuştuğumu fark etmişmiydim? Ulan, hala mı be? Tor çəkizi ilə danışır, deyir, evet, yoxsa çeliyi mi efsunluyor, ya da büyü falan mı yapıyor? Yo, tuhaf, tuhaf başqara xiyar da deyir, çəkizinlə danışır. Torda haqqada nəsə qərbə-qərbə temalar var, Deməli, biz siz nə edirik? Midgard, Asgard, Vanaheim. Svart, Niflheim'i bildik. Helheim'də olduq. Svart, buna bak, burada Asgard var, Jotunheim var, Svartalheim var. Bu da Alfheim'dir. Alfheim'də olar ki, görəsən. Buna harada çağıraq bunu. Yəni burada çağıraq. O tərəfə gedək. Mimir, yeni ruhun həbsini deyil mi, bir qısmını kaybedə bilir misən, onu deyir. Hə, biçim, akıl, istiqamət və talihən. Birini itir, hə, yemin etirəcək olursan ol. Just ask your father. My success does not come from luck. Ah, the refrain of the eternally lucky. Şey söhbətini danışdılar. Deyir ki, Mimir, bəs elə şey ola bilir ki, ruhunu itirə bilirsən. Bu da bizdə izah elədi ki, hə, elə söhbət var. Ruhunu itirə bilərsən. Daha doğrusu ruhun parçalarını. Deməli, növbətisi harada olacaq? Xəritəyə baxmaq lazımdır. Aha, yoxdur suallar. Yaxınlaşdıranda heç nə çıxmır. Deməli, yırtığın biri də burdadır. Gördünüz, bura teleport olan kimi gəldi, bura düşdü sual işarəsi. Gedək ona görə bir dənə onu da məhv eləyək. Burada bu dünyada da bir dənədir, bir dənəsi də Alfheim'dədir. Bir dənəsi də qalır Vanaheim'də. Fisio, bu qədəm sadə. Deməli, onu da bağlasaq, fisio, gedə bilərik Vanaheim'ə. Mimir, istərsən mənə...
Kışkırabilirsin. Getdiyim için. Ne faydası olacak? Belki rahatladın. Yo, mənə kaygılarını anlatacak kadar güvenmemişsin. Bu kolay kapanacak bir yara değil. Bağışla. Ehtiyac yoktu. Günah məndədir. Deyim, bura gedirik. Bir tane sual koyaq. Neyse, Mimir belə deyir ki, mənə güvenilecek kadar değil de demeli bizim münasibet. Mimir'e bak. O boyda başsan. Küsürsən. Gör nəyə. Deyən o tərəfə nətə gedik. Hatırladım da deyir. Gözdə. Gözdə sakit dur. Bak gördünüz. Yarığın biri de orada. O tərəfə de necə keçirdi elə bunun altından. Yox ya o tərəfə. Yox o tərəfə bu. Hardan keçirik? Gözə görün. Xəritəni açamıq. Xəritəni. Xəritəni. Dezde gözüyüm hardan, o bir tərəfdən də yol göstərir elə bilə. Ama yox, buradan getməliyib satıq, yoxsa? Hə, buradan. Daha sonra danışarıq, məncə də sonra danışarıq. Aha, indi burada kimi çağıracaqsan deşikdən? Baxsanıza, qarmın diyar yarıqlarından biri. Gəl, bağla gedək. Biraz qırağa durum. Yerin altından yəqin ya. Hə, yox, Hel yürüyünləri çağırmalıdır. Ancaq bunlar axı Helheimlə gəlir. Elə bunu da belə havadaca çırpaq. Aha. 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 Ala belə. Bu da belə. Bu da belə. Cırıq cırıq elədi mi sən kəlləni? Gözdə indi. Hələ buna, hələ buna, hələ buna, hələ buna, hələ buna. Oğraşa bak. Al, al. Get biraz çim. Başqa. Su. Görən Atreya döşəsələr nə olacaq? Atreya döşəmirlər. Onsuz da məni tapıb mənə döşürlər. Elə bizə də lazımdır onsuz da. Açsa da odur ki Atreya'nın fikrini yayındırmasınlar. Gözdə bu. Burdakılar öldü. Yo, hara ölür? Hara ölür burdakılar? Oha. Bu. Şu öldü. Diğerlerini tapaq mı Atreya'sı təqib elə. Gözdə deyən burada material var onu götürək sorun. 1, 2, 3, 4. Donmuş kıvılcım. Getdik. Donmuş hal. Donmuş hal hep şeyindir. Baltanın düzdü. Diyarların tozu. 6 dənəsini yıxsam hər əsindən bir dənə verir. Deyən gözü gözü orada nesə var idi? Gözü. Nesə qızılı rəkdə. Orada nesə balaza bir şey de var. Ona bax. O nədir ki elə? O tərəfdən özdə. Gözü görüm o nədir elə? Maraqlı gəldi. Ah. Bura keçid var imiş. Buna bax. Neyse getdi. Görün ardası ürək falan söhb. Ama ürək deyəsən buradan götürmüşdü ya. Ürək söhbətin bildiniz de o. Şey söhbəti. Burada iyiliklər. 9 diyar yox. Krallara layık yox. Bodur kavunu bul. Vanaheim'de de Bodur kavunu. Neyse getdi bura. Qaydaq bura. Getdi bizi Sara Alfheim'a. Delikanlı, yanılmıramsa torun kızıyla tanıştığın gibi bir hisse kapıldım. Haa, Trud harika biri. Bir gün Valkür olmak istiyor. Hak eləyir deyir. Elbette onu karşılaştığımız Valkürlere anlattım ama ne kadarına inandığına emin değilim. Esas o ki babası hakkında anlattığım hikayelerden hiç hoşlanmadı. İş aileye geldi mi biraz bazı şeyler görmek zordu. Kimileri gerçeği zor yoldan öğrenir. Mimir deyir, deyir ailəyə gəldikdə söhbətlər biraz çətin inanmaq. Çıxıyorum belə. Buradan belə, buradan belə. Aç görüm. Gedir Alfheim. Alfheim'deki yırtığın yerini bilirəm. Alfheim'deki yırtığın yeri
Bu dəqiqə deyəcəm hardadır. Hardasa buralardadır. Bir dənə bura teleport olaq. Ora teleport olaq. Yəqin ki tapılacaq. Yəni yəqin ki xəritədə sual işarəsi çıxacaq. Bunu da eləsək vəsə bir dənə qalır Vanaheimdə. Vanaheimdə gör nə qədər şey eləməliyik. Bir, o sonuncu malzeməni tapmalıyıq. İki, o iyiliklərdə. İki dənə o şey, nədir onun adı? Kərtənkələyə oxşar iqdrasil köklərini qoruyan varlığı tutmalıyıq. Sonra bir dənə yarığı bağlamalı olacağıq. Sual şərəsi gəldi mi? Hə, dedim də sizə buradın. Hani? Görsənir mi buradan? O başda nədir elə? Hə, vəsə. Gəl. Qarmın yapdığı yırtıqlardan bağlayırıq. Ayda, elflərlə dalaşmayacaq ki. Yox, ay, elflərlə niyə dalaşaq ki? Kim çıxacaq dalaşmağa? Oha! 7-cü səviyyə. Vah! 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 Bu babat zərbə vuracaq mənə dəysə. İki, oha! Elə də oldu. Onun vurduğu zərərə ver. Vah bir dənə. Canıma pardamsını. İki udara. Ondan ikincisi gəlməyəcək ümid edirəm. Bu da belə. No, 6-cı səviyyə yaxşıdır, okeydir. 6-cı səviyyə heç nə demək olmaz. Görsünüz, rahat gedir 6-cı səviyyələr. Amma 7 bizə, biz özümüz neçəyik? Biz özümüz 5-in axırıyıq hələ. Yəni 7 hələ, 7 bizim üçün biraz belə ağırdır. Yandırır, brate, o söhbətdə. 7-nin zərbələri yandırır. Belə 6 da pis vurmur. Ona görə çalışasan keş eləməyə. Zərbələr dəyməyə sənə. Amma bak 7 gəldi yenə. Al, qucaqladım sizi qılınclarla. Səmimi qəlbdən. Bu belə. Al, bu partladı. Bu niyə partladı? Səhv bağlandı mı? Qıvılcımı da ver. Diyararın tozu, nəmnə, nəmnə. Aha, buradan belə. Getdi. Getdi buradan, Fisoda onda buralarda tapdıq. Qaldı Vanaheim, yəni başqa söhbət yoxdur onsuz da. Bizə hansı diyararda yaxşı, nə söhbətlər qalıb ki? Məncə elə Vanaheimə getməliyik. Hazır olunca Vanaheimə gedək. Qo bir dənə yenidən baxaq. Bir dənə yenidən baxaq hədəflərə. Deməli yol bildiyi pota. Pota Müsülheim potasını səyahət et. O heç bunu bildim. Bu güldü. Güllərin yerlərini hələ ki bilmirik. Krallara layiq heç. Cinnətkarar söhbətidir. Biraz səviyyəmizi qaldıraq sonra. 12 dənə ruh öldürmək söhbəti verir burada. Biz isə hələ zorla öldürürük. Üçünü zorla öldürmüşük. Bunun ikisini tapmalıyıq. Hel yırtığın bir dənəsini bağlayacaq. Draul delikləri mənə maraqlıdır. Hardadır ümumiyyətlə. Öldürülən quzğun. Bodur kavun da Vanaheimdə. Pisi əsas şeylər hamısı Vanaheimdədir. Gedə bilərik. Yəni görəvlərin hamısı Vanaheim aparır. Bütün yollar Vanaheim aparır. Sindrin evi Vanaheim. Bura yax. Ayda zəhləm gedir buradan. Necə zəhləm gedir buradan? Elə zəhləm gedir oradan. Vanaheimə gedirik. Zor. Freya mı baxacaq deyir. Nə deyir? Bu dəfə gələcəm, gəlməyəcəm deyir. Gələcəm yoxsa nəsə təmatmadım. Vanaheimə son gəlişinizdə nə oldu? Freya səni öldürməkdən nətər vazgeçdi? Göyünə gedib Odinin büyüsünü bozduq. Hür halınıza düşman olmadığımı anladı. Brokun Freyrin kampında götü yuxarıda sallandığı eyləncəli anları da qaçdın deyir. Freyrlə mi tanışdın? Nasıl biridir? Kardeşindən fərqli. Onun qədər azimli deyil, əzimli deyil. Doğru ama daha kolay affedə edə bilər. Ayrıca silik biri, nəmlə? Ürəyi təmizdir deyir, onu sevəsin. Mimir deyir sürəyi təmizdir, deməli haqqıdan elədi. Ha, qapı or... Niyə qapı elə uzaqda açıldı? Yanımda açılsın da qapı, niyə açılmır?
Keşiyorum. Aha bak qazan, vay canına. Çok güzel. Ve rütübətli. Aynı zamanda da təhlükəli. Hell'dan daha mı? Hell'dan daha təhlükəli olmaz. Neyse, bu xiyarı burada gördüm. Xiyarın yerini bildik. Sual işarəsi görmüşsünüz buralarda aradasa. Bak gördünüz sual işarəsi. İki tane trollu öldürməliyik. Trollar aradasa buralardaydı deyəsən. İki tane trollu öldürməliyik. Hə, Vsioda bütün söhbətler hamısı Vanaheim'dədir. Buradaki xiyarı öldürməliyik. Cinnətkar məzar taşı. Belki elə getmişkən gedək onda peçin odun qoyaq yoxsa... Bu şey ne deyir? Sunaq mı? Bilmirəm. Otu getdik. Deməli, diyan. Buradan hara gedirik? Sual işarası vermədin, eləmi mənə? Mən hardan bilim indi ki, bu... O başda sual işarası var, amma bilmirəm, odur mu yəni? Bizim axtardığımız sual işarəsidir mi? Görəsən gedim şimala birbaşa. Ya. Maraqlıdır. Nəysə gedək. Prosto biz o tərəfə nətər gedirdik? O tərəfə biz ardan gedirdik. Buradan mı gedirdik? Burada fikir verin körpü var. Deyəm biz ora birbaşa getməliyik də. Deyəm mən cinnətkarın yanına da getmək istəyirəm. Bura ardan gedirdik. Gəlin bir dana bura, adı bura mən nətəri nöqtə qoyum bəs. Mən iminli bura getmək istəyirəm, iminli bura. Mən bura nətəri işarə qoyum. Buranı bildiyim, belə kuruq vurmaq üçündür. Mən olduğum yer buradır. Burada deyil. Mən iminli bax bura lazımdır, bax. Bax bu, amma burada deyil, yox. Bəlkə cinnətkarın yanına gedək, gözlə, gözlə. Bəlkə gidə bir cinnətkarı öldürməyə çalışaq. Ha? Ya yox, gözdə. Aha, gəmiyə indi çıxamıram indi gəmidən. Mən bu tərəfə nətər gedirdim? Bura mən nə nöqtəsi qoyum ki? Mənə ora maraqlıdır, çox maraqlıdır. O, sual işarəsini, aha. Dayana bilir, dayanır, gözdə görməyə. Gözdə görüm, gözdə. Mənim bir siz nə maraqlıdır? Deyən gözlə gözlə. Yo, Alfheim yox, Vanaheim. Vanaheim'də gözlə bura mı gedək? Cinnətkar buradaydı. Ləm ala niyə burada göstərmir? Bu tərəfinə mən nətər gedim? Bura buranı göstər. Bura körpü kimi deyil. Belə altından keçib belə getmək olar ha. Düz başa düşdüm. Hələ görünür, hələ hiss olunur. Bilmək olmur buradır mı yoxsa nədir mi? Gəlin bura gedək görək. Mənə elə gəlir ki oradır. Piyada gedirdim, axırda gəlmə olurdu. Körpü kimi yer idi. Altından keçib gedirdim. Mən elə xatırlayıram. Oh, tam açıldı qəşək. Aa, nəsə sual çıxar. Hə, bizim... Aa! Vso, yarığı da tapdıq. Düz bunun ağzının içindəymiş ki, ala. Mən bura qoymuşdum nöqtəni. Ciddisiz ala, elə düz ağzımızın içindəymiş ki denən. Ha, bir dənə də yırtıq. Nəysə, bağla onda. Freyrin kampında daha bir yaxın mistik keçid var deyir. Oha! Bu şeydir dənə, yolcu. Yolcu amıq. Burası 6-cı səviyyədir, belə... Belə fuflo söhbətdir də yəni. Bax! Ay, başımdan nə pis qoydu ala fuflo söhbət. Bu da belə. Qılıncına zada bax. Qılıncına zada bax bunu. Bir git. Biraz yaxın duramıq. Buna. Dayan, dayan. Bu nə belə, nə qayrdı bu?
Aha. Ne oldu? Ne vardın indi Beleliyende? Beleliyende ne olur indi? Göğe enerji yığdın da. Sen Zaretka yığdın elə özünle. Biraz aşağı salım. Çox yüksək geldi səs mənə bir anlıq. Yəqin ki hətta Naushnik'da mikrofonu da qayıtdı səs. Ver görün mənə bunu. Bu belə. Bu belə. Bunları bir daha tez öldürsəm. Tez bağlanır elə divar. Yox elə kim gəlir elə. Bəh bəh bəh. Bəhdi soğ. Qutardı nə Lasa FIFA Lasa FIFA. Başara bilirdim. Bilirim. Arkana diqqət. Hə gördüm. Mimir zor söhbətdir. Mimir olanda daha yaxşı döyüşürük. Kaçqın kör. Mimir olanda arxamızdan kimsə vurmağa çalışanda deyir bizə. Qarşısını alırıq. Bu kadar. Qarmın tüm yırtıqlarının haqqına gəldik. Zor. Sevindim. Şadam deyir. Bax sən. O. Mən də sevindim. Hatalarımı düzəltmək iyi gəldi. Ravizlerqra söylə bilir mi? Söyləyəlim mi? Olar. Domuş Alev. Leviathan baltasını gücləndirmək. Diyan, nə ayrıq indi? Nə ayrıq indi biz? Gedib quşa desək nə olacaq indi? Mənə çox maraqlıdır gedib quşa desək nə olacaq indi? Gedib quşa deyək. Gedib quşa deyək ya. Diyanı, mən bunu belə qoyamaram. Odinin gözləri Helheim. Quşardaydı Hel tunel, tuneli. Budur mu? Buradaydı quş deyəsən ha? Get görün bura. Gidi quşa deyək görə quş nə deyir bizə. Mükafat zad verəcək bəlkə. Deyir təşəkkür gözləməyin. Düzdür. Demişdin o yenə də də. Bəlkə gedək məmnun eləyək quşu. Qapı yarandı. Pis o zor. Bu dəfə nəsə tez oldu. Aha quş ardadır. Mən bu tərəfə getməliyəm. Bu tərəf. Quş bu tərəfdən idi eləmi? Buraya elə getdiyimiz yer. Quş üçün. Düzdür mü? Ha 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 buradan. Sana bak quşun başı burada. Getdik. Ha de. Ley Samo. Kifa. Kifa. Nəhənglərin dili daha. Oha. Yırtıqların kapandığını bilirmiş. Maalesef karşılığında ödül de yok. Bekleyen yok deyir onsuz. O halde o hatun ceset yiyor. Neme lazım. Peki hala o zaman. O zaman getdik. Yani ben bura gelene ne gözdirdim. Onsuz da quş ağzında demiş de ödül mödül yoktu yani. Belə 2-2 də çıxıb gəlmişəm ki, nəsə, yəni, bağlamışıq. Xəbəri var yırtıqlar bağlandığından. Əsas odur. Getdik, qaydırıq vana. Quş burası da bizi sındırsın deyə, içimizdə qoysun deyə. Arzumuzu gəldik. Getdik yenə vana heymə. Gedək vana heymə, buradan mı gedirdik? Məncə buradandır, bir sotaki. Buradan belə gəlib. Ya gedik bu tərəfə. Nə mi? Belə çox böyük şübhə var ki, bura deyil. Buralar deyim, mən buralara getməliyim nədirsə. Buralar, bu dənizdən mi getməliyim buralara? Nasıl bu kampın içindən mi gedeyim? Burada da bilinmir. Bura nə tər gedim çıxım. Nəsə, gəl bir dənə belə eləyək. Ora gedək, ora gedək. Bir dənə gedək görək oradakı... Şey, cinnətkar necə olan bir şeydi? Öldürə bilirik ya yox. Tak, qapı, hə, qapı açıldı. Bir dənə gəmi ilə gedək də bizdən onsuz da heç nə itmirik. Biraz dəqiqələr itəcəkdi, vaxtımız itəcəkdi də yəni. Bu sırf da məqsəd bilmək yoxlamaqdır ki, biz bu xiyarı öldürə bilirik ya yox. Ya yox. Yox, heç cəhənnəm olsun. Bura getmək istəyirəm mən. Daha doğrusu buralara. Orada getməyin tək yolu şeydir. Bu divardan keçmək. Buradan. Freyrin kampı sağda. Acil etməsə bir çocuq hər gün yeni diyar görmür.
Neyse, bu deyir ki tələsmə, o birisi deyir tələs. Aha. Neyse, Freyr'ın şeyinə getməliyik. Belə də helə də getməliyik Freyr'ın dünyasına. Freyr'ın kampına zaman. Bakalım Vanir yolumuza nələr yapmış. Umarım Freyr yaxşıdır. Başın çarəsi. Aa, zor, bura açıldı. Baltaya baxın. Ha, baltanı orada gücləndirərəm onsuz. Belə. Bu belə. Hoppan. Getdik. Aha, bura, aha, ya gözlə. Qabaqdakı da var imiş, görmədim onu. Yaxşı ki bunları itmir, həmişə qalır burada. Şo, kampa qısa yol tapdıq, açılmışıq da yəni. Bunda nəsə var? Yox, elə bildim nəsə yer var. Düz kampın içinə girdi, eləmi? Hə, bax, ona bax, oradakı yer. Burada heç kim yoxdur, hər kəs hardadır ki? Ehtiyatlı ol. Bir pislik var qardaşım, xoşuma gəlmir. Buna bax, gücə mücə də yoxdur. Mən silahı gücləndirmək istəyirdim, yoxdur. Həh. Sup, yemək. Aha. İndi hamısı çıxacaq deşiklərdən ki, gizləniblər. Müvəqqəti, elə bilirlər düşməndir. Ya. Çox pis səs çıxır deyimsizsə. Bu nədə la? Sən kimsə la? Salam mülük. Kratos, Vanir oxçusu, Atreus. Yenə bir araya gəldik. Bəklənmədik, amma xoş gəldiniz. Sən kimsən, hə? Tanışsan? Yox artıq. Sandığım kişi mi o? Kaypaq piç, aman nə sevindim. Ən azından bu kəz biraz adama oxşuyursun. Demək kafanı kumdan böyle çıxardın, ha? Bəlkə artıq baxa... Neyse, söydü batırdım yeminlə. Bu hərif məndən daha dönüzdür. Sən kimsən ki? Mən səni tanımıram. Marifətini tanımadın mı? Hildisvini? Frey ilə tanışmamızı hatırlar mısın? Yani mən... Ha. Çox ama çox özür dilerim. Freya'nın donuzu. Danışmanı ve dostu. Vanir'in akıl ocası. Evet, Midgard'da sürüldüğümde domuz biçimine sıkışıp kalmıştım, deyir. Sen de beni vurdun. Emri mən verdim. Yox, mənim oxum, mənim səfim. Unutdum, getdi. Vanaheim'de bize çox ehtiyacı var. Mimir'in belə. Mimir'e belə ehtiyacı var, hadi yox. Gəlin. Yayını doğrultduğun yeri diqqət et sadəcə. Postum eskisi kadar kalın deyil. Şahlar, bu bilsiz nədir? Freya'nın donuzu vardı, Atrey vurmuşdu ki, basıb yiyəcəyik. Freya sonra sağaltdı, biz kömək elədik ona. Bax, odur. Bir ilə istəyəcəm, yolda anlatarım. Söhbət nədir? Hildisvini bu. Bu bir siz nədir? Bu Midgard'a gələndə donuz cildində sıxışıb qalmışdı, dönüşə bilmirdi. İndi artıq insan cildindədir, özünüz görürsünüz. Diyan amıq, sən gözləsən, gedərik, Diyan. Ala, yox deyə cücələr, sinə pox. Mən gəlmişdim, silahı gücləndirəcəm. Aha, bura getməyə də imkan verilmir. Oradakı nə var, orada sandıq var. Yaxşı da deyirsən, bura gedək, gedək də. Gəl, yaxşı, gəl, Freya'nın xətirinə gəl. Freya harada? Qardaşının köməyinə gəlmişdi. Freyr və Bigvir arayan kebin başında. Enhaler ikisini də yakaladı. O necə oldu? Pusu, sizdən sonra babat belə çoxaldılar. Daha kötüsü, gök kurtları günlərdir. Takip etmək nə? Göydə akkö yoksa zamanı takip etmək. Göy kurtları ayı tutmuşlar, nəsə elə teman tutmadım. Aa, yox demək. Məbədlərində kimi? Kimin? Uzun hekayə. Aha, məbəddə yadınızda görmüşdüyə şeydi. Nə idi onun adı? Qurtlardan, qurt nə idi ala? Canavarlardan birini tuturlar. Tutanda da ayı qovalayan olmur da, günəşi qovalayan olmur. Deyir, göy kurtlarından birini tutublar Vanaheimdə. Ona görə də gecə gündüz dəyişmir. Zaman axını dəyişmək anlamaq çətin olur. Minnət duyarım. 4 ay yandı savaşırıq.
Skjold ve Hati de anınıza bir dev yardım edebilir. Neyse, Skjold ve Hati'ni uğurladılar. Ona göre dünyada zaman değişmir. Maraqlı söhbət. Dediği kadar varsın. Bu yoldan gidin, inlerini bulacaksınız. Kehanetin köleleri. Domuzlara da ilişmeyin. Trust me, lad. The old swine still carried a grudge. You'd know it. What happened between you two? The usual miscommunication, conflicting loyalties, broken promises. Nothing to concern yourself with. Bu ne dala? I'm not concerned. Just curious. Curiosity's all well and good. Biz bura harada? Ha? Bura heç bura bildim aralardı. Okay, okay. Buralarda nəsə var? Buralarda nəsə var? Yox. Onda bir dənə yolumuz var, o da orada. Ha? Başa düşdüm, qəbul olundu. Kimsə heykəli. Bura nədir bura? Buranı açamıram. Fikir verin, nəsə belə qəribə bir şey var ətrafda. Bəlkə bundan. Yox, yanmır. Nəsə işləmir. Bəlkə bundan. Baltanı götür görüm. Heç baltayla da işləmir. Bəlkə bundan. Yox, nədirsə hələ ki açmamışıq onu. Hələ də açmamışıq nəyisə. Nəhlət şeytana. Deyəm, buradan ara gedirik, burada nə? Oy, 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 tüpürdü üstümüzə çiçək. Deyəm, biz burada şey eləməliyik, indi yadıma düşdü. Deyəm, bir dən risk yadıma düşdü. Biz burada rörliklərdən bunu götürəsiydik. Bu yox. Bifrost çakram. Getdik. Bifrost'un necə işlədiyini hələ də tutmamışam. No, bildiyim qədər ən güclü rörliklərdən biridir. Baş çıxararaq. Buna bu tərəfdir. Kəsə bilmirik buranı. Fikir ver, atrap belə yanır. Bilmək olmur nədir. Qəribə bir şeydir. Burada elə görünür ki, ora nəyisi getdi belə. Bura haradır bu arada? Ümid edirəm ki, divlərin yanına gedib çıxacaq. Aha, öpürəm. Öpürəm. Səndən mi çıxdı o səs? Atırıdan çıxan səs eşitdiniz. Nəsə, Freya ilə deyəsən şeyi tutublar, Freyri. Gedir onları azad eləməyə qısaca. Bir də şeylər, yoxsa şeyi mi tutublar? Göydəki canavarları. Yoxsa ikisini də tutublar. Aha, gəldi amıq. Salam. Necə bilirdim elə burasısan sən məni. Gəl, dördüncü səviyyəsi amıq. Yox. Nəysə, eb yox, belə də gedər. Döşə, Məzahir, döşə. Qalxanı tutsan amı. Məzahirin dədəsi. Qoy bu amıqları öldürün birinci. Aha. Aha, yutursan amamıq, qoca kaftar. Hala. Mən elə bilsən bu amıqlara dayı ucuzacam. Ola bilər yəni. Niyə də yox? Bunlar çünki çox pis zərbə vurur, ha, deyim sənə. Bu qalxanı niyə tutmur bu qoca kaftar? Bu belə. Gəl bura. Diyala. Sən böyrəyini çıxardın, sən tötəşibə soxum, sən də bax. Vanaheim görünüşü və verdiyi his çox farklıdır. Svartalheim kimi sıcaq, amma havada bir yoğunluq var. Ağırlıq var havada. Nə yəni də? Yigros. Nə? Yigros. Yigros, Yunanca nəmli deməkdir. Yigros, sevdim. Nəyi sevdim, maddi sözdə nə? Şeydi, Qulaz, biz burada sandıq bıraxmışdıq, indi yadıma çıxdı, bax yuxarıda. Əvvəl ora gedə bilmirdik. Çünki yol yox idi. Aha. Ala, burada kinder sürprizlər də var, indi yadıma çıxdı. Qıraqlarda görsə gerək vuraq. İçindən nəsə çıxırdı yadınıza. Nəsə deyəndə, yəni materiallar çıxırdı.
Buradan görən çıxmağın yolu var, yoxsa belə çıx kənardan baxmalıyıq söhbətə. Buna bax. Sanlıq gəl gəl deyir, amma hardan gəl demir. Gözlə görüm. Nokenləri bu... Ha, nokenlər bunlardır, hə? Deyən o şeylər. Bunlar, bu amıxlar. Qırmızı no... Oy. Qırmızı nokenlər gücləndirir bunları. Yaşıl nokenlər ölümsüz eləyir. No, gücləndirməyi çox da bunlara işə yaramayacaq. Çünki pox yiyirlər bunlar. Bu da belə. Oh! Oh! Amıx! Gəl bura görmə! Düşdədi qulağımın dibindən. Lənətlədi məni arxanda. Döşə atırıq, döşə. Bu da belə. Düz getdi alovun altına girdi. Vso, bildim, sandığı buradan açmaq lazımdır. Oradan da geri qaydacaq. Düzdür mü? Çıx görün belə. Vso, vso, vso. Mən də həyəcanlanırdım. Narahat olurdum ki, o sandıq orada qaldı. Götürəməyəcəm falan. Sən demə elə buradan imiş yolu. Aha, bu solu, sağı var, hə? Vso, bu tərəf. Vso, aydın məsələdir. Buradan belə, oradan da gəl sandığı götürürük. Bu qədər sadə. Qənimətə mi gedirik, hə? Freyrin kampında dəmirxana gördüm. Onlarda Brock mu yardım? Brock mu kömək edin onlara? Linda ilə tanışmadım daha bir təbii ki, hə? Linda kim? Huldra qardaşlarının eski bir nəyi? Leviathan kükürəməsi. Bizdə Ivaldin örsüdür bu dəqiqə, hə? Leviathan kükürəməsi. Aha, baltanı qaytardım, sonra bir dənə puf elədim. Nəsə xoşuma gəlmədi, getdik. Another legendary blacksmith? I bet she has some good stories. Take caution, Atreus. What? Why? She is quite... friendly. Oh, nonsense. The lad's far too young. Ne? Şeydi. Hemen Linda vardı. Burada bize bu zirehi düzelden. Gözlüğünü göstereceğim. Kırmızı zirehi ama bunu. Linda'nın kayıp kurazası. Şeydi, onu eləyən axı Kratos'a patxod eləyirdi. Kratos da... Atreyda həyəcanlandı ki, o bir dənə də əfsanəvi dəmirçi. Inhaler buradaymış, tek-tekdə olun. Inhaler var, nereye getmişler ki? Nökkənin midəsinə bəlkə. Sanmam. Bu tərəfdə nə amma? Hə, o da deyir ki, bəs ehtiyatlı ol Atrey. Yəni, o biraz aşırı dost yanadır da, yəni. O şey söhbətində deyir də, yəni patxod eləyirdin. Mimir də deyir ki, yox, deyir, o onun üçün çox cavandı. Atrey. Vanaheim'də gördüyün 9 diyarı tamamladın. Qalib haqlısan, öylə hər yiğidin harcı deyildir, ha, Tanrının da. Babam bilə daha az qardın salonlarını şərəfləndirmədi. İstəməz qalsın, deyir. Nəsə, deyir... Freyr və Bigvir yakalanmış. Bigvir kimdir? Bir işıq elfi. Karısı Beyla ilə Alfheim'dən sürülən eski bir alim. O kadın bəlkə də ən iyi savaşçıları. Nədən sürüldürüldü? Aha, bu bura söhbətdir. Beyla... Aha. Vay be. Aa, enherlər yolu bağlayıb, buna bax. Uğraşdığa bax, bu tərəfə yolu bağlayıb. Trollərə olan gedən yol. Xatırladın, buradan keçməliyik bu tərəfə. Nəysə, şeydi, Atrey şoka düşdü ki, necə yəni, qaranlıq elfindən işıq elfi nətər bir yerdə ola bilər. Və nəsə mənə vurmağa çalışır. Başa düşdüm, hardan? Hardan? Kim tüpürdü? Yəni, bilirəm də bitki tüpürdü, amma... Hə, gördüm. Aha, bu heç, bu yandırılmalıdır. Amıq, vur. Yox, bundan yox, sağ duyum, o birisindən.
Aha, qəşəng. Şey, yarı pişik, yarı kərtənkələ çıxdı yenə. Necə zəhləm gedir bundan yerə girməklə. Hədi Nokenin ağzına, poxtana Nokenin ağzına bokin. Ha yox, bu can, şey, can doldurandır. Bunu öldürmək lazımdır. Bunu belə-belə eləyək. Vəsio, bu qədər sadə. Doldur canımızı. Buradan da, aha, Odin'in səsini eşidirəm. Daha doğrusu, quzğunun səsini. Düz Asgard kül səsi, özü 2 dənə. Odin'in amıxı, hardasan? Aaa, gördüm sən amıx. Bu da belə. Getdik. Səsləri diqqətlə qulaq asmaq lazımdır sadəcə. Bu öfkə. Bu da bu. Burada nə var? Sola getmək var, sağa getmək var. Bu nədir belə burada? Kitab. İlim, irfan. A, bulunan tomlar. 3 dənəsində tam... A, tomlar var. Nəsə, 3 dənəsində tamamlasaq. Buradan sol var, bir də sağ var. Uy da, bilmirəm, hara gedim. Sola, bu, bura hara göstərir? Yuxarı tərəf. O, burada sandıq var. Aha, başa düşdüm. Aha, bunun gözü çatmır, balta lazımdır burada. Aha, yan baxış məmə, sonra açıq qapı, bir də nəsə var. Ya, so, ikinədə o. Oha, oha, orada o nuş eləyir. Gözdə ikincisi hanı burada. Bunu başa düşdüm. Bunu prosta, elə, aha, ikincisi orada, üçüncüsü də yəqin orada o yemək yiyən şey zibilin yanında. Düzümü tapdım. Prosta, prosta. Bunu eləmək üçün. Hə, yox, bundan yox, boxdan yox. Bir dənə də belə. Bir dənə vur. Yandır görüm. Sonra vur görüm bunu. Bu da deyil. Bu da, hə, bu yan baxış məmmə, bu da getdi. Deyən, bir dənə onda bir dənə açıq qapı qaldı, o da buradakı xiyarın arxasında. Bax, bu, bu Bifrost necə işləyir, bilmirəm də. Nə? Deyilənə görə ən güclü rölüklərdən biridir, yəni ən çox hasar verən. Amma necə işlədiyini hələ də tutmamışam yəni. O, baltan buna bax, gücünə bax. Baltan gücü necə dəyişir şey olan kimi. Şey söhbətinə dönən kimi. Deyən burada kimi yiyirmiş hala bu. Skol və Hatinin günəşi və yaxalamasına Ragnarok başlayacaqdı, deyilmi? Öyle deyilir devlət, kehanət dəyişdi. Norlar uğradıqdan sonra kehanət mövzusunu kapattıq. Amma Odin hələ də inanır. Enhellər ayı bu yüzdən çalmış olmalı. Hala Ragnarok'u önləməyə çalışır, ya da ona hazırlanıyor. Bu diyardakı savaşı daha sırf düşmanı oyalamaq için. Evet, o da var təbii ki. Aa, ayı uğurlayıblar. Aa, ayı uğurlayıblar. Canavarı yox, açıq qapı, piso. Sandıq açıldı. Buradan çıxmağa yol var idi. Yo, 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 sandıq, burası sandıq. Hə, çıxart görüm nə versin bizə. Qapını qırdı, elab. Buyunuz. İki dənəsi toplandı, yaxşı. Hələ, siz nə qədər var toplanacaq canımızın artması üçün. Getdik, davam eləyək yolumuza. Bura haradır, hə? Bura mı gedirdik? Bura qaydırıq, hə? Bizdə hədəf oradır. Orada onları hiss eləyirəm. Burası inləri olmalı. Taşınacağımız üçün həyəcanlamısın, evlət? Onca hekayə anlattım deyə. Aha, tanış olmaq. Freyr ilə tanış olmaqdan danışırlar. Əfsanə gerçəkdə buluşulur. Ən azından eyləncəyimiz, eylənəcəyimiz kəsin deyir. Kim, indi burada tutublar deyir Freyr'ı. Uyudu, nə mənzərəli yerdi. Salam. Məncə yatırlar, al işte, əfsanəvi gök kurtları. Söylədiyim kimi müthiş eyləncəli. Məbəddə nə deyirdi? Ay geri dönənə dək gökdəkləri yerlərini anlamırlar. Sonra da gökdəkləri bir oku kovalıyor. Təbii canım, ayı tutub yerinə koyalım, olsun bitsin. Duyan da normal bir şey yapacağımızı sanır.
kehanete çalınan ayı geri al. Ayı uğurluyublar, ona göre bir tane güneş kalıp. Bu da göydeki iki tane canavardı. Neyse, bu Skandinav mifologiyasında canavarlar çok önemli deyimizse. Hel'deki canavar, Fenrir okey odur. Bu canavarlar. Buna bak. Ne zordular Allah. Yekeller no. Bak da göne kış etti. Ay ya Allah. Ay ya Allah. Ne diyor murmurda yatırlar. Yatırlar da şeye göre. Şey söhbəti yoktu diye. Ay yoktu diye. Ayı necisi geri qaytarmalıyıq. Çalınan ay geri qaytar. Buralara getməliyik. Buradır mı Allah? Ay. Tərk edilmiş köy, doğru bari vurmaları. Elə kakras yolumuz o tərəfədir deyəsən, hə? Skull və Hatinin məbədinə görə inhayirlər işin içində. Doğru hatırlayırsan, ayı biri bir kutuya bağlayırlar. Amma kutu nərdə söyləmirdi. Kəhanətdən haritə da bu qədər oluyor işte. Heç bir məlumat yoxdur əlavə məlumatçıdan. Yaxında köydə bir savaş kampı var. Qanimətlərini qoruyacaq sağlam bir qala. Gedə birinci ora. Fəreyrin ordusunda Hildisin ve Elfler haricinde kimler var? Pek de ordu demez. Gerçi bilgir əsker zamanda yolcuymuş. Devasa kırık kılıcıyla kayet işe yarıyor. Bizi öldürmek istemeyen bir yolcu. Süper. Aa, bir dana yolcu var. Aa, bunların komandasında yolcu da var. Hatırlayırsınızsa yolcular bizi öldürmeye çalışır. Hemşe biz onları öldürürük. Ve deyir, bizi öldürmek istemeyen yolcu zor. Yolcu dediğimiz şey nerede? Zamanda yolcu ha? Yani ben öyle başa düştüm. Buralarda nasıl xırt xırt değiştirem ama Odin'in quşları değil. Bunda böyle. İleride inherler var. Hazırım deyir. Getduk. Getduk. Ah. Niye? Niye değmedi? Bunu vur böyle öldür. Qəşək. Hey baltanı gücləndirə bilmədi. İndi siz nə daha vururduq indi? Solda inheri var. Daha yoxdur. Artıran var. Harda? Ha gördüm. Mən deyirəm bu nədir Allah. Hardadır bu? Bunun qalxanına zada bax. O hardan çıxdı? Bu hardan çıxdı? Allah ikincisi də, hə gördüm. Getdi. Bu da belə. Ortadan cırıq cırıq elədim. Bunlar təsəvvür edirsən Odin'in dünyasında bunlar şey eləyir. Dəhşət belə illərlə döyüşürlər. Gəlir ki elə buradakı Kratos 2 dəqiqədə öldürsün hamısını. Aha, yolcu. Yolcu amıq. O neydi ya? Bunu ilk defa görürüm. Yeni bir düşman. Tek dike olayım değil mi? Aynen. Aa, iyiymiş. Ne iyiymiş? Yem yeşil. Ne yem yeşil? Varnet torpaqlarının bereketiyle övünen bir halk. Ne? Aha. Buradan belə tərk edilmiş köyə getdi. Ona bax. İşdə orada. Geldiğimizi kim sənin ola gizlənirlər. Vanir'in hepsi Freyamızı gibi sıkı savaşçılar deyil. Savaşdan sağ çıxanlar ormanda saxlanmaya ve doğaya süper edinməyi eləyir. Deyən o bizim düşməndir yoxsa bizə kömək eləyəcək o. Teman tutmadı. Aha, Odin'in səsini, quzğunun səsini işitirəm. Deyəsən buralarda hardadırsın. Bu biz siz hardadır cücə çeliyi. 100% şeydi o sahildən vura bilmədiyimiz yer o qızğunlardan biridir. Daha doğrusu şey çaydan. Səsini eşidirəm ama görmürəm. Tam da tutmuram hansı tərəfdədir. Biz buradan geldi ya. O tana deyəsən uzaqdan. Onun səsidir görəsən. O tana bak görsən. Görəsən odur mu? Yoxsa burada başkası var. Bura gələndə çıxır səs.
Peki hele buralarda da. El bil elə arxamdakı kimi hiss eləyirəm. Aha, yaxınlaşdı səs. Hardasan amıx? Uyda, harda deyə bu? Uzaqdan bir dənə yaşıl gördüm tərpəniş. Dedim bəlkə odur. Bəlkə o deyil daha doğrusu. Gözdə o tərəfdə ora, oranı bildim, oranı qırmayacağım hələ ki buradan. Bəlkə buralarda hardasa gözdə. Bəlkə buradan nə tərsə vurmalıyam, buradan görünən bir şeydir bəlkə. Uğraşdı bu mənlə məzələnir. Bax burada səsini yaxşı eşidirəm onun. Ram elə bil qulağımın dibindədir elə bil. Sən yaşıllıq adam çaşdırır, bilmirsən ki buradadır, hardadırsa nədir. Nəsə gəlin belə eləyək, yəqin bura qayıtmanın bir yolu var. Vur belə. Keş görüm belə. This wall, when I bring it down, we strike. Yep. O tərəfi yenə də hiss elətdirir mənə. Ayda, harda deyə bu? O tərəflərdədir. Səsi hiss olunur ki, o tərəflərdən. Qoy bir dənə baxaq da. Boş. Hara gedilər hamısı? Aha, getdi, indi buradan da səs çıxdı. Dur biraz. Ay kutusu şurada. Aşağıda, hər halda oldu deyir. Lan, bura gələndə səs çıxır, ora gedəndə səs yox olur. Bu nədir orada? Nəysə, ora qoyduq onu. Geri də qayda bilmirik. Quzğunun birini qaçıtdıq. Belə çıxır. Hiss olunmur, hardadır. Yəni, səsdən də tuta bilmirəm hansı tərəfdir. Yox, hiss olunmur. Məncə o tərəflərdə dardadsa. Belə eləyəndə, bu tərəfə eləyəndə deyəsən, yaxşı görün, hiss olunur səs. Deyən, quru quruf gələcəkdə deməl onda. Neysə, bu belə yoldu. Bu, bura yoldu. Burada dava olmalıdır. Niyə dava yoxdur? Aha, buradan bu tərəfə. Ay kutusu. Başa düşdüm. Mən elə gəlir ki, bizi loxlamağa çalışırlar. Bu kəsinliklə bir tuzaq. Düzdür. No, biz axmağıq, biz tuzağın içində düşməliyik, sırası gedib. Al. Bu nədir, bu zaman? Bunun ayaqları şeydir, fikir ver. Bunun ayaqlarına bax. Buna bax. Bir Frost'un gücündən şeyə istifadə edir bu. Geri yazada çəkilmək üçün. Onu da belə eləyək de, heç bir şey. Bu da belə. Mən prosta bu arada səhv demişəm. Şans. Bunu artırmır. Şeyin gücünü sən deyib. Bu şeyin adı nədir? Hala əlimizdəki Drapnirin. O, onun dəxlisi yox imiş. Yəni, o da deyəsən, bütün silahlarda belə söhbət ki, qüvvət var. Qüvvət təsir edir silaha. Qüvvət təsir edir silaha. Bir də hər silahın öz runik zərbələri var. Runik hasarı var deyək də buna. Da, bir dənə səs aşağı salın biraz.
Aşağı düştü mü? Yok düşmedi, niye? Çünkü səhv düyməni basırım. Bu da belə. Oha, uzaqdan bizə büfrosu çırpır it kızı. Ama çox yavaş oldu, biraz da artıraq. Haradasa bu belə. Çox belə istəmirəm mikrofona yayılsın. Yayılsın səs. Getdiq e. Hal. Köpək kızı. Bu zirehinə zada bak. Ha sen o. Al. Nuş olsun. Umarım Odin ordusunu azlıq törpüzləşmişdi, ən azından bir sürəliyini. Az qarnı asker ikitliliği çəkəcəyini hiç düşünmürəm. Yəni də gördüm də nə qədəm adam təlim olurdu, təlim keçirdi. Elə bir pulsuz seminar idi, elə hamı yazılıb ki. Ha aşağı nətər düşürdük. Ora düşməliyik də məlum məsələ. Bura nədir? Can. Ver görüm, az da olsa doldursun da. Ha necə? Hardan? Bu görünür ki buradan düşməlidir. Ora nətər düşək bəs? Hədəflər. Çalınan ayı geri alınır. Çalınan ayı geri alalım da məsələ o deyil. Mən aşağı nətər düşüm bəs? Aşağı düşmənin bir yolu yoxdur axı. O tərəfi göstərir də yolu ama. Pisio yani. Ha pisio başa düşdüm. Yoxsa yox. Ha burada, buralıq da bir şey yoxdur. Niyə? Onda hardan? Buradan gəlmişdi, okey. Enherlərin şeylərini zada bax. Geribləri zada bəndə. Nu konkret burada göstər baxı düşməyi. Atrey, amıq göstər də nə mənə yol. Buradan da düşüləsi deyil. Yəni bir dənə yol var, o da oradır. Bir də bu tərəfdən bir dənə yol var. O tərəfə nə tərk et, o da dağılıb. Bəs necə? Düşmür. Mən nə arım bəs? Bəs mən nə arım başqa? Bu bunu eləmir. Başqa bir şey də eləmir. Necə eləyək bəs? Maraqlıdır. Maraqlıdır. Məlum məsələdir ki, ora düşməliyik. Amma ora necə düşməliyik? Hardan? Buradan belə bir yağlı sual yaranır yəni. Bu qapı açılmır. Bu qapı açılmır. Ay bləs, zincir var da nə burada? Ay içinə pox ə. Bayaqdan bunu görmürəm. Ayı yerinə qoymağa hazırsan? Həqiqətən də sanki normal bir şey eləyirik. Ayı yerinə qoyuruq. Hə. Oğurladı getdi. Çabuk qaçır. Hadi. Hırsız enheriyi takip et. Köpək kızı hanı? Ha, çiftə pusu, yenə pusu qurublar bizə. Ha bax, köpək kızı. Sonra. Buradan sonra. Ha, Odin amıxın gözü orada bax. Düzdür, mahını takip anısıdır. O bir saniyəli dayandığımda quzğunu öldürmək üçün. Buranı vurmuşam. Atreyücə qabaqdadır, nə tərsə. Orada bax. Ha, Momo niyə...
Getdi. Mən deyirəm, ciddi bir şey olacaq da bu. Yenə mi bir pusu eləmi? Kafalı, ağıllı deyirlər, hə, düz deyir. Həqiqətən, inhaler ağıllı deyil. Sır elə bil emosiyalarla hərəkət edirlər. Bilir misən? Şu an yaptığın şey tüm bu olaylar. Aynen Skull ve Hattie'nin məbədində gördüyümüz kimi gedir ha. Kurtlar Vanheim'e döndü ve biz de ayı kurtarıyoruz. Evet, kehaneti hatırlayıram. Peki, endileşme... Narahat olmuşsam da. Şu an yaptığımız her şey Yotnar məbədindeki isə nə danışmışdıq, nə razılaşmışdıq. Yolumuzu kehanet çizmeyecek. Dostlarımızla ya, dostlarımıza yardım lazımdır. Bizim işimiz bu da hazırda. Ah, səhv yerə getdik deyə yuxarı çıxmalıyıq. Bunun söhbəti başa düşdüm. Ay bülə, bayaqdan denə nə səhv yerə gedirik. Bəlkə aşağıda nəsə yer var. Diyan, orada nəsə var. Gözləyir, hırsız gözləyir, gözlə, hırsız qaçmır. Aha, bizə indi imkan verməyəcək aşağı düşməyə. Əslində aşağı yox, o tərəfdə şey var, qırmızı var, bu var, görürsünüz. Oradan tullanıb, oradan nəyəsə götürmək olur. Mağara fason bir şeydi, gözlə. Xəritədə haradır bura, xəritədə bir ora, bir də bura yadınızda saxlayın. Qaydacaq da yəqin ki, bura heç bir şey. Yəqin elə bu yolla qaydacaq qaydanda. Buradan belə. Hop. Gəldi mi Enheri? Buradadır mı? Bizi gözləyir. Oha, o da nə? Vivern, tersi pistir. Dikkat edin. Bo! Bo! Dinozavr nə dala? Buna bax, solda. Buna, elə buna, buna. Onda belə. Vivernə də bastıq, öldürdü, heç baxmadıq nə tər, nə cür. Amma gərək R3-ü basardıq vaxtında, çünki yəqin ki qarşımıza bir də çətin çıxar Vivernə. Yoxsa yox, yoxsa çıxacaq yenə. Bastım, öldürdüm ya heyvan kimi. Enheri tərbiyyəçisi. Oydu tərbiyyəçi. Götür görüm Atreyi, bu soğuk. Yoxsa? Bu şey Helheim'dəndir. Qarımı qurtarırkən Heimdall almış olmalı. Yadınızda alır, biz Heimdall'la getmişdik. Heimdall da Hel'e geldi. Nəsə götürdü. Çünki Yüce Baba ona başka şey tapışırmışdı. Hemen buradaki ayı tutmaq üçün tapışırmışdı. Hemen bu iş əşya ayı tutmaq üçündür. Oradaydım ama bilmirdim. Şimdi de təlaf etmək için savaşırsan. Peşmanlığın yersiz. Haqlısan. Bu yazıq uşaq nə qarsın ki onu Heimdall elədisə. Onu Heimdall özü getdi, götürdü də yəni. Bu maraqlı da o əşyanı ümumiyyətlə kim düzəldib, nə üçün düzəldib? Nu, məlum məsələ də ayı uğurlamaq üçün. Buradan yenə dönə bilər, takib edəcəklər. Qardını düşürmələr. Peki, yəni biz hardan getdik ki? Baba, kaderimiz kendimiz dediğimizden necə kadar bu kadar eminsən? Şübhə gözə almayacağımız bir zəiflikdir. Kim şübhədən danışdı ki? Kendi seçimimizi eləyirik. Bizi zorlayan bir şey yox. Deyir, divlərin indiyənə kimi yazdığı bütün hər şeyi yollarla gedirik de. Yəni, nətər olur ki biz öz kaderimizi çizirik. Gəldi amıq. Al. Al, cırıq-cırıq elədim sən. Dur, amıq. Dur, bu da getdi, başı getdi onun, eləmi? Aha. Səncə mənə dəyəcək sən o Bifrost-la məni vurmağın? Çox tatın yəni. Tak, buradan dönə bilmirik.
Gel bu. Gel bu. Buna göre gelmiştin ama. Qaytardı mı sen Bifrost'unu mən? Aha bu belə. Ama bu yanları yaparaq. Ragnarok'a doğru gediriksə. Ya engel olamazsa. Nə razılaşdığımızı deyir ya hatırla. Getdi ya orada yer var idi. Mən oraya nətər gedim bəs. Neyse sonra gideceğiz hele. Yaxşı gidelim görək. Ayı hardan qurtarırıq bəs necə? Canavarların yine yanına gedirik ha? Bu nədir burada? Keçinmək. Nəsə eləyir. Hə buradan keçirik ki. Canavarların yanına geldik də təzdən. Delikanlının haqlı olduğu yerler var deyir. Atres yasasın da mühim deyil. Aha canavarlar yatır. Deyəsən bilmem hansı səhnə gəlir. Hadi xeyirlisi. Aha. Bu ayı qovalayandır. O bir işte günəşi qovalayan. Gözlərinə baxın görün nə gözəldir. Aa, tutmağa çalışır. Gördün? Onun arxasıca. Və ay tutulması ya günəş tutulması gözdə. Bu günəş tutulması da. Oy da tüklərin biz biz olduğunu epik səhnədir. Ay tutulması, gün tutulması. Tıpkı məbəddəki kimi. Wow, səhnəyə bax, qurtların ikisi ora baxır. İndi ox atacaq məbəddəki kimi. Oxun arxasıca qaçacaqlar qurtlar. Qaçacaq. Bax bax bax. Ya yox. Bunu yaparsam Kader səni ancaq izin verirsən bağlar. Gərəkdiyini gərəkdiyi üçün yap. Yazıldığı üçün yox. Haha, lazımdır deyə elədir. Kahanətdə yazdığı üçün yox. İndi ox atacaq, onun arxasınca qaçacaq canavar. Bu şeydə treylerdəki səhnədir. Elta. Gördün? Uy da nə zor səhnədir ala. İyi seçim idi evlat. Və bu niyə atmadı, getmədi? Bizə hədiyə verdilər. Gərəkdiyində onları çağıra bilərim deyə. Bu nə dala bizə hədiyə verdilər? Bu nə belə? Bizə hədiyə verdilər. Bu nə dala o tükləri paltarın üstünə tük şeylənmək üçün deyil rolik. Atreus galiba bunu şeydə kullanacağız. Sınaqlarda. Belki Frey bilir. Yan özündə günəşi kazansı bir gün. Yilvis'in yanına dönüp olan biteni anlatalım. Doğru kampanya. İndi ayı yerine bıraktık. Sonra da oxu attık. Getdi günəşi tutmağa. Getdi onun arxasıydı. Ona göre gece oldu. Sabah da bu gələcək, daha doğrusu gecə bitəndə də bu gələcək düşəcək ayın arxasıca ayı tutmağa çalışacaq. Bizə nəsə verdilər. Bizə nəsə verdilər. Bizə xüsusi bir əşya verdilər ki, onları çağıra bilir lazım olanda. O su çənlərinin yanında deyir istifadə olunacaq. Belə boşa düşdüm. Nə zordular amma, nə göyçəklər. Getdi. Bu da balta, balta yerimizdə də olsa. Gedək də gedək. Deməli Atrey niyə belə xiyarlıq edir? Şübhə ilə yanaşır. Atrey deyir ki, hər şey kahanətdəki kimi oldu da. Yəni, divlərin məbədində görmüşdün də necə oldu. Bizə də o eyni söhbətdə. İndi baş verən hər şey, ayın oğurlanması, enherlər tərəfindən, göyə oxun atılması, günəş tutulması, hamısı var idi məbəddə.
Biz elə məbədin kehanətinin arxa... Kehanət necədirsə elə tosbatoş elə gedirik də. Bizdə də Atreya ona şübhələnməyə başladı. Ha deyir, buralar gecə dəyişirmiş. Bir də nəmi azalsa lab zor olar. Bu nə dala? Gecələr dəyişir buralar deyir. Amma çox gözəl görünür. Diqqət, nə? Aha, bu amıqlardan. Ha, yox, bundan adalaşmışıq. Bunlar asandır. Elə bildim, o birisilərdə o xırda can dolduranlar. Başqa rəqiblərə can verənlər. Ha, ha, kimdi orada gəyirdi? Sən sənə. Al, lazım idi sənə qışda marojna. Bu isə belə. Belə kişi-kişi də gəyirir. Evet, hələ çox İqros, hələ də çox rütbətlidir deyir Yunanca. Getdikcə nəmnəsə olur, soyur. Hə, bu bir şey, Matrey ona görə narahat idi ki, və bu nədir də, yəni kehanətin arxası idi. Kratos da izah elədi ki, bunlar lazımdır deyə eləyirsən, yəni kehanətdə yazılıb deyə yox. Bu da belə, bunu da belə döymək lazımdır. Bunların bəziləri elemental olaraq zəifdir, məsəl üçün, alov yanağına gərək balta ilə döyəsən. Buz olanı da gərək alovla döyəsən. Bunu daha öncə öldürməmiş miydik? Yox. Geri dönüyorlar dediysə o kadar da çabuk deyil. Asgard'da Odin ordusuna dair başka nə gördün? Savaşdığımız enherlər var ya. Zaten savaşta ölmüşlerdir. Burada öldürdüklerimiz Valhalla'da uyanır. Gerçek anlamda ölmürler. Madem savaşa gidiyoruz bir ölümsüz asker ordusu da biz yaptıralım. Helheim ordusu yani. Kehanette söylenen o noktaya gelmeyecek. Ha, deməli kehan... Bu nədir la? Nə qış etsəkdi? Kehanətdə Helheim ordusu da var idi, ölümsüz başqa bir ordu. Kratos da deyir ki, o yox, o səviyyə gələsi deyil. Yaxşı, gedək görək. Gedək görək, gəlir ya yox. Bu da belə. Donuz gədə buralardadır. O Drake, qəşək. 2 dənə özdə. Bəh, bəh, bəh. Sevdiyim Drake. Səhər gün orta axşam mən Drake-lərlə dalaşıram. Özdə deyəm ki, nəsə maraqlı bir şeydir. Yelə Drake idi, nə elə. Qaçdı getdi Drake. Drake-in ağzına Drake-liyim. Aha. Aha. Zəifsiz elə, belə çox güclü vurmursunuz. Burası mən loxam da bayaqdan ölüləm sizə. Bu da belə bir dənə qucaq, Kratosun alov qucağı. Aha. Olmaz deyə, mən sizdən birini öldürəcəm, indi mənə can verəcəksiniz. Burnum qaşındı, əlimi burnuma çəkdim, bir saniyədə öldürdülər məni. Bir saniyədə. Uşaqlar, mən loxam, xatırlayırsınız da yəni. Tələsirəm həmişə. Tələsirəm ki, tez öldürüm. Harada da o birisi? Hanı o birisi? Hanı o birisi? Hardan tüpürür o? Gəl görüm amıq. Gəl ə. Gəl çıx görüm. Bir dənə belə. 1, 2, 3, 4. Aha. Elektrikinə bax, zadına bax bunun. Oha. Bu da belə. Gəl atabala bir dəfə də öldürək. Davay, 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 ağzını cır. Davay, atırək. Vur. Qəşək, bir dənə də bıçaqla, bir dənə də ağzın üstündən. Qəşək, atabala. Getdi, anabala yağı var idi, geri atabala yağı da olsun. İqrosu sevirlər, hə, deyəsən. Kaos alevi, qəşək, kaos qılıncdarını geliştirməkdə istifadə olunur. Nəhayət kaos qılıncdarını da səviyyəsini artıra bilərik. Ağır unik saldırısı, qəşək. Bu yox idi bizdə. Nə zor söhbətdə. Bunu sırazı qaldıraq ikinci səviyyəyə. Qoş.
Hoşuma geldi bir sepet. Nasıl da məlum mıydı? Bu ne? Burada nasıl kırılan kapı yoxşur ama değil. Buradan karşıya keçə bilərik. Hardan göz damıq? Bekle beni amıq. Nereden keçə bilərik? Buradan mı? Gel. Sandığı götürdüyümüz yerden. Yaxşı. Ha, Hildivisinə haber vereceğiz. Sonra ne olacak? Freya yardıma geldik. Kardeşleriyle Işıq Elfin kurtarmadan buradan ayrılmayacak. İyi, hoş da Odin'in maske parçalarını aramaya devam edecek. Bu bizim değil, onun sorunu. Öyle ama maske tüm yanıtları sunuyorsa, o zaman kesin bir bedel olacaktı. İrfan'a giden kısa yollardan sakın. Tamam baba. Diana hemen hakikaten maraqlıdır. İtin yanında gösterirdi maskanın parçasını ama maska... Görürsen itin için mədəsindədir mi o? Atreya ardasan amıq. Bunları vurmaq lazımdır axı tez bir zamanda. Bunları məni əsab edir. Sö, qutardılar. Qutardılar. Mənim burnum nə yaman qaşındı. Buradan gəlmişdik, bura gedirik. Gedirik Freyr. Freyr deyəsən tutublar. Bir də Freyr'in yanındakı evlərdən birini. Hələ onları gev xilas eləməliyik. Freyr'a kömək eləməliyik. Hələ bilsəm nə qədər işimiz var. Aha, amıq. Amıq gül bilet. Getdik. Tüm bitkilər bizi öldürməmi istəyir. Yox ya, sadəcə pox olan, pis olanlar deyil. O, bura açıldı. Aa, bura gecə açılır. Söhbəti tutdum. Bu su çənləri bilsiz nə üçündür? Bəzi yollar bağlıdır. Belə qəribə bitkilər tərəfindən qarşısı alınır. Yəni bağlanır. O yollar ancaq gecə vaxtı açılır. Çünki günüz vaxtı o bitkilər bitmiş olur. Teman tutduz. Su çənlərinin yanında gecə gündüzü dəyişəcəyik ki, bəzi belə bağlı olan qapıları keçə bilək. Hətta suda da mən görmüşdüm ki, orada İqdrasil damcısı var idi. Onu götürməliyik. Aha, bu haradı, ora haradı, gözlə. Sara getməliyik, bura getməliyə. Gecə vaxtı deməli İqdrasil damcılarını götürürsən. Başa düşdüm, pisə. Buradadılar mı la hamısı adamlar, adam görün. Donuz, o kimdir? O, buruşuq sıfat, Helka'ya ait. Kendisinin bir Bloodhound'dur olur. Bu tarzlar gibi sürülerini zor bulur. İtti bu. Seversen, itti o. İtin hürməyinə oxşadı, ama donuz oxşuyur. İt donuz oxşuyur. Bu ne dalı? İtti, konkret it. Hürür çünkü. Düzdür, her hürən it değil, o yenə də də. Kratos, Atreus. Tutulma sizin işiniz galiba. Geldiğiniz için sağ ol. Big Vizir kargaşayı fırsat bilib kaçdı. Bak kardeşin, ona tuttukları yeri bilirik. Beyle partlayıcıları hazır etdi. Benimle ise hazır olduğunuza yola çıxarız. Tabii ki senden iş. Hanıma bir, yanıma bir için biçimle sen get Atreus. Mən Freya ilayım. Baş üstüne. Ha, bu buna köməyə getdi. Mən Freya'nı götürürəm. Belə davam edir oyuna. Freya enhayerlerden qurtar. Fitili 30 kalp. İşareti alır almaz. Qurtlar bir asa verdi. Çağırsaq gələcəklər. Gözəl. Gündüzlərin Jordan tapınacağına açılan bir kəstirmə var. Enhayerler Freya babanın tapınağını mı tutur? Tapınaq kəndimi bildim biləli boş durur. Nehrin karşısında bir gök sunağı var. Big Visor'a göre sunaklar eskiden kurtlara işaret vermekle kullanılarmış. Artık bunu yapacak asa bizde. Aa, bize asa verdiler asa. Hansı ki gece gündüzü değişecek. Mən dediğim söhbət. Eyni mən dediğim söhbət. Heç arada spoiler yememişim. Sır məntiq. So. Bu da belə. Nəyi oldu itirmişik gümüş? Gözdə. Aa, Leviathan ba... Aha, bıh eləmişdi, hə. Leviathan baltasımdan xarici görünüşünə baxın. Bu belədir, hə. İndi dəyişəndə necə olacaq? Çünki məni heç vaxt göstərmir. Qüvvət artdı 15. Görünən, xarici görünüşdən necə oldu? Aha, bak, qıraqları qızıl bağladı deyəsən baltanın içi. Yo, göğüş sırxı yox. Bax, bu vabşi hər yerini qızıl bağlayır.
8. səviyyədən sonra. Görə, kaosun qılıncdarı. Bunu da artır. Bu da qızıl bağlama aldı indi. Ha, qəşək. 5-ci səviyyə o da 6-da balta, ha. Qəşək, xoşuma gəldi. Drapnerin mızrağı hələ ki heç. Zırhı... O, çox səviyyəlidir də bu, çox səviyyəlidir. Rəhbər işıq görüş plakası. Qaldıra bilərəm bunu, görürsünüz, amma çox az parametr verir. İstəmirəm. Dur ya, iki lafın helini, belini kıralım. Gözlə qırarıq belini, deyəm. Kaynaqlar, basit diriliş, üstün diriliş. Üstün dirilişi ver mənə. O birisi lazım deyil. Hə, basıb gitmədən əvvəl bir görüşsək nə? Hey, sənin ufaklıq bu mu? Çox şəkərmiş. Bir kaç kış öncə görəcəkdim, deyir. Bacağım kadardır, vələd. Gənc adam, boy atacaq təbii ki. Nəsə, əfsanəvi dəmirçilərdən biri də o şey. Qız Linda. Nəsə, bu bölümü də burada bitiririk. Onda çox belə epik, əfsanəvi yerlərə gəldik, çıxdıq. Burada çox yağlı sual var. Mən təbii ki, Freyanı götürüb bura getməyəcəm. İlk bura gedəcəm. Ya, yox. Bura deyəsən gəmi ilə girdilər. Bura gedəndən sonra da şeydir. Burada bir nə olmalıdır? Burada nəsə sual var. Bunu eləməliyik. Bir də burada 2 dənə troll var. Onu öldürməliyik. Ondan əlavə olaraq da ürək olan göstərən yerdə biz sonuncu məlzəməni tapmalıyıq. Amma sonuncu malzəməni tapmamışdan əvvəl bir dənə gözdə Freya. Gedək o tərəfdə mən sandıq görürəm. Bir dənə sandığa çıx da pabra çıx. Gözdə Freya, gözdə bu tərəf, bu tərəf. Az bu tərəf, hə. Gəl belə. Gidib birinci buranı açsaq. O sandıq bizsiz neçə bölüm bundan əvvəl mənim belə götür. Gözümə girmişdi. Hə, aç görüm özdə. Ben, özdə mavi rəngdədir. Buna bax, nəsə önəmli bir şeydir. Hə? Adətən sarı olur. Kutsal kül. Götürməmi soxacam kutsal külü? Şöylə bu ondan ötürü. Kutsal kül. Kutsal kül. İlk dəfə deyişdirəm. O harada istifadə olunur ki? Kitabı oxuduz mu az? Eş gör deyir mi, danışır mı kitabı oxuduq, oxumadıq. Tərəfdə də başqa bir şey var. Biz bu tərəfdən gedirdik həmişə. Burada da bir dənə şey yoxdur. Neviceli bir dənə gəmi yoxdur buralarda. Nəsə, bu bölümü burada bitirək bir daha. Bölüm biraz uzandı, biraz artıq oldu, amma maraqlı oldu. Arada deyirsiniz, bir saatdən çox, məncə bir saatdən çox olan bölümlərin olmağı yaxşıdır. Əyləndiyim çox əfsanəvi bölümüydü məhz bu canavar söhbətinə görə. Nələr oldu, nələr oldu, nələr oldu. Ona görə də sağ olun, növbəti bölümdə daha epik macəralarla davam edəcəyik. Hələlik.